sensiz. İnan ki ay güzel darhıram sensiz. Təşəkkür edirik Zakir müəllim, xoş gördük sizi. Xoş oldu sizinlə səhəri açmaq. Mənə də çox xoşdur. Karantin günləridir, xüsusilə də bu gün bazar günüdür. Yenə də operativ qərargahın sərtləşdirməklə bağlı qaydaları var. Yaradıcı adam üçün ənənəvi sualımız da çox çətin olur. Çünki publika önündə, ictimaiyyət önündə öyrəşmişsiniz. İnsiyyəti öyrəşmişsiniz. Necə olur, necə keçir evdə? Əvvəla bizi izləyən bütün televiziya tamaşaçıları ürəkdən salamlayıram. Bütün dünyadan ATV kanalını izləyirlər. Və hər kəsə qucaq dolu salamlar göndərirəm və hər kəsə sağlamlıq arzu edirəm ailəsinə, balalarına, əzizlərinə, bütün xalqımıza, millətimizə. Və sizə də təşəkkür edirəm dəvətə görə və əlbəttə bugün bazar günüdür. Adətən bizim ümumi həyatımızda biz öyrəşmişdik ki, bütün günü ki, işə gedirdik, ora qaçırdıq, bura qaçırdıq, həmişə arzulayırdıq ki, bir gün vaxt tapaq evdə qalaq, yəni istirahət eləyək, uşaqlarla, istəyirəm, ailə ilə bir yerdə keçirək həmin günü. İndi elə bir zaman gəlib ki, valla, indi artıq istirahət yox, evdə qalmaq heç kim istəmir ki, evdə qalaq, hamı istəyir ki, nəsə bir işin dalıcın geçsin, nəsə olsun. Çünki doğrudan da mən fikirləşirəm ki, insan üçün ən çətin bir, bəlkə də o qarğışdır o ki, sən bekar qalasan. İzalə olunasan, darıxasan, mahnımızda deyirik ki, darıxasan. Yəni ki, yox, bu sevgidən darıxmalıdır. Bu sevgidən də darıxanlar var, izolasiya qaydaları var, əməl eləməlidir, gedib bir-birini görə bilməyən sevənlər var. Çətin bir dövrə zamana gəldik, çatdıq. Amma məcburuq ki, bir-birimizi qorumaq xətrinə, əzizlərimizi qorumaq xətrinə biz məsafə saxlayaq, yəni maskalardan istifadə eləyək. Mütləq, çünki biz əslində çox istiqanlı bir xalqdırıq. Yəni, biz görüşəndə həmişə qucaqlaşırıq, nə bilim, öz məhəbbətimizi onunla bildiririk. Ona görə bizə daha çətin olur. Çətindir, yəni o mənada. Amma həm də biz də öyrəşmişik ki, bir-birimizlə belə isti qucaqlaşıb görüşməyə. Belə bir az salam verib keçəndə hamı elə bilir ki, nəsə bir soyuqluq var, bəlkə nəsə demişəm xətrinə deyib. Əslində, biz o cür dərk edirik. Amma indi bu zamanın bir hökmüdür, gəlib
hamımız məcburuq ki, dövlətimizə, xalqımıza kömək eləyək, doğmalarımıza kömək eləyək. Kömək də odur ki, məsafə saxlayaq, maskalardan istifadə eləyək. Elə bizim şüarımız da verilişimizin birlikdə güclüyü. Cənab Prezidentin bütün ölkə üçün, xalq üçün verdiyi bir şüardır. Birlikdə güclüyü və bu şüar altında da üstəsindən gələcəyi. Uşaqlıqdan bizim bir sujetimiz olacaq indi. Məşhurlaşan insanlar, mənim yaddaşımda təbii ki, Ceyhun Mirzəyev faktoru ilə bu qalıb. Balaca İsmailı da, böyük İsmailı da Ceyhun Mirzəyev şedevr olaraq yaratdı. Və məndə bir təəssürat var ki, həmişə Ceyhun müəllimin uşaqlıqda oynadığı o İsmail tamamilə başqa bir aktyordur, başqa bir insandır. Fəryaddakı obraz başqa bir insandır. Siz də çox erkən yaşlardan, hətta uşaqlığınızdan bu sahədəsiz, bu sənətdəsiz, elə deyilmi? Necə bir histir bu qədər uzun müddət? Yəni, uşaqlıqda necə idi bu hisslər? İndi necə idi? Fərqli deyilmi? Çox fərqli. Fərqlidir, əlbəttə. Uşaqlıqda sən dərk eləmirsən ki, sən kimsən, nətər oldu. Yəni, sən o böyük insanlar bir səhniyə çıxırsan, səhnəyə bölüşürsən, elə bilirsən, elə belə də olmalıdır filan. Yəni, həqiqətən elədir. Yəni, uşaqlıqda sən o... Biz gör kimləri gördük. Yəni, dünya şöhrətli maestro Niyazı bizi seçib. Bizim səsimizə dəyər verib. Yəni, Niyazı kimi böyle böyük bir insan, böyük bir musiqi, dahi bir musiqi, tüm musiqiçi, yəni, bizim payımıza düşüb ki, bizi o qədər uşaqların içindən bizi seçmişdi. Yəni, Allah rəhmət eləsin. Və biz o dövlət tədbirlərində o böyük orkestrlə bir tədbirdə iştirak edirdik. Orada maestro Niyazı dirijorluq edirdi. Bu keyfiyyətə də çox böyük təsir edir. Yəni, uşaqlıqdan o səhnəni xüsusilə o cür sənətkarlarla bölüşmək də sonraki yaradıcı fəaliyyətə də öz müsbət təsirini göstərir Zakir müəllim. Bəli, əlbəttə, mühit insanı doğrudan formalaşdırır. Formalaşdırır. Bu çox böyük sözdür. Və sənin həyatında olan o böyük insanlar mütləq sən yaddaşında, gələcək həyat yolunda iz salır. Yəni, bu həqiqətən belədir və sən özün də bilmədən, özün də hiss eləmədən o təsirə düşürsən və o insanların, o böyük insanların əsr insanlıq xüsusiyyətləri ki var, istərsəməz sənə sirayət edir. Sən nə qədər istəsən də pis olasan, artıq ola bilmirsən. O nümunədə ola bilmirsən. Biz indi bərabər sujetimizi izləyək görə dünyada uşaqlıqdan məşhur olan hansı ulduzlar var? Daniel Radcliffe, bir çoxunun Harry Potter kimi tanıdığı Britaniyalı məşhur aktyor. O, 5 yaşından bu işə maraq göstərib. Kariyerası David Copperfield filmi ilə başlayan Daniyelə ulduzluq baha başa gəlir. Məktəb yoldaşları onunla pis davranır. Bu səbəbdən o dərslərə getmir. Buna baxmayaraq, Harry Potter rolu ilə onu bütün dünya tanıyır. Hətta 2009-cu ildə 10 illiyin ən çox qanarar alan aktyoru kimi Guinness-in rekordlar kitabına düşür. Çətin Uşaq filmində Dəcəl Uşaq Junior-ı canlandıran Michael Oliver isə karyerasına 2 yaşında başlayıb. O, model kimi reklam çarxlarında çəkilirdi. Elə menecer bu balacanı reklamların birində görüb bəyənir. Məşhurluğa nifrət edən Michael fanatları sevmir, onlara qarşı kobud davranışları ilə seçilirdi. Ondan avtoqraf almaq fantastik bir şey sayılırdı. Hazırda isə Michael imicini dəyişərək heç kimin onu tanımayacağı bir yerdə yaşayır. Kalkin Makale isə populyarlığının zirvəsində ən yaxşı uşaq aktyoru sayılırdı. Kariyerasındakı ən böyük uğuru isə Evdə Tək filmi ilə qazanıb. Bu rol ona Qızıl Globus mükafatını gətirib. Evdə Tək 2 isə ona nə az, nə çox, 4,5 milyon dolar qazandırıb. Bununla da o tarixdə bu məbləğdə mükafat alan ilk uşaq aktyor olur. Onun kariyerasını ciddi təhlükə altına qoyan məqamlar isə uğursuz kinoprokatlar və milyonluq qanarar tələbləri olur. Prodüserlər isə elə də xərc tələb etməyən filmlər üçün Makaleyə milyonlarla qanarar ödəmək fikrində deyildilər. Amma zaman gəlir və o içində olduğu qaynar həyatdan yorularaq istirahət etmək qərarına gəlir. 6 ili fasilədən sonra isə ekranlara geri qayıdır. Az
Azərbaycan kinosunun da ulduz uşaqları az deyil. Bu mövzuda danışanda ilk yada düşənsə Ögey ana filminin İsmailı Ceyhun Mirzəyev olur. Onun kinoda debütü 11 yaşındaykən Görüş filmində oynadığı Şıxəlinin oğlu obrazıdır. 12 yaşında Ögey ana filminə dəvət alan Ceyhun Mirzəyev bununla da kinonu sevir və bütün ömrünü kinoya bağlayır. Ana! Anacan! Can! Ana! Sehirli Xalat filmi isə cəsur pioner Rəşidin macərası ilə yadda qalır. Azər Qurbanov bu filmə çəkiləndə 10 yaşı var idi. Amma bu, onun kinoda ilk rolu deyildi. 7 yaşında Bir Məhəlləli İki Oğlan filmində rol alan Azər Qurbanov sonradan kinonu yox, musiqini seçdi. O, 1992-ci ildən Amerika Birləşmiş Ştatlarının New Jersey ştatında yaşayır. Ayravana, Ayravana, Çandrika, Çitrakuta, Çitrakuta, İşbara! Bəlkə dönüb gələsən dünyanın o üzündən ya da xəbər yolla bir küləklərlə özündən bu qapını ovundur qoy sevinsin bu axşam Sus danışsın gözləri, sus danışsın gözlər Hardasan darıxmışam hey, Sus danışsın gözlər, sus danışsın gözlər Hardasan darıxmışam Hardasan gəl əzizim Düşəcək Yenə günəş doğacaq İnan sənsiz bilirəm Yanmayacaq bu ocaq Bu qapını ovundur Qoy sevinsin bu axşam Sus danışsın gözləri Sus danışsın gözlər, hardasam darıxmışam hey, hey, hey. Sus danışsın gözlər, sus danışsın gözlər, hardasam darıxmışam Hardasam gəl əzizim, hardasam darıxmışam Show.
necə sevməmək olar bu ifanı, necə sevməmək olar bu gözəl musiqini. Darıxmışam, iki mahnının ikisində də darıxmaq idi. Zakir müəllim, karantin bizə bilirsiniz nəyi öyrətdi, pandemiya dövrü. Bəzən yersiz yerə küstüyümüz insanlar olur. Bəzən o dönəm üçün bizim üçün çox vacib olur küstüyümüz vacib səbəb, amma sonradan anlayırıq ki, çox yersiz səbəb imiş. Onun küsülü olduğunuz sənət dostlarınız varmı? Bu karantin dövründə heç zəng eləyib özünüz hal-əhval tutmaq istəmişsinizmi? Keçib mürəyinizdən, yoxsa heç kəsdən küsülü deyilsiniz? Yox, küsülü olduğum elə bir sənət insanı yoxdur. Yəni, elə dərindən küsəm. Bəli. Ümumiyyətlə, məndə o küsmək elə var ardasa, belə qəlbin incir də belə. Amma çox dərinə getməyi xoşlamıram. İçinizdə yaşayırsınız onu. Hə, içimdə məsələn keçir, məsələn biri qəlbimi incidəndə ona artıq çox da bağlana bilmirəm. Bəli. Bürclərlə necədir aranız? Bürclərlə? Bürclərə inanırsınız. Ümumiyyətlə, ən azından efirdə səslənəndə bununla bağlı nəsə dinləyirsinizmi, qulaq verirsiniz? Efirdə arada dinləyirəm. Amma istəyirəm həmişə xeyrim olsun. Yaxşı sözlər. Yəni özünüzü köklüyürsünüz bürclərdə verilən məlumata uyğun. Yox, köklənmirəm. Köklənmirsiniz. Hə, köklənmirəm. Bürcünüzü onda öyrənərdik sizin. Görək indi bizim əkizlər bürcüyəm. Əkizlər bürcü görək. Baş eləm yaxşı sözlər deyim. Yaxşı sözlər olacaqmı? Yaxşı olsun. Əslində yaxşı xəbərlər idi. Bütün bürclərə elə demək olar ki. Yaxşı motiv olmuş. Hamısına yaxşı dedi, sevgi mazarası. Deməli yaxşı olar. Deməli yaxşı olacaq dünyamız. Zakir müəllim, mən sizə təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun. Qonağımız olduğunuz üçün. Bu səmimi ünsiyyət üçün. Çox sağ olun. Bu möhtəşəm ifalar üçün. Çox sağ olun. Təşəkkür edirəm. Nurda xan, mən çox xoş oldum mənim üçün. Həqiqətən, əvla xalqımızla görüşdük, insanlarımızla görüşdük. Hər kəsə mən səbr arzu edirəm. Çünki səbirli olan insanı Allah da çox sevir. Bəli. Və biz həmişə dövlətimizə, millətimizə dayaq olmalıyıq, bir-birimizə dayaq olmalıyıq. Doğrudan da elə bizim nə dövrdən o həmişə deyir, güc birlikdədir, o elə-belə söz deyil. O bizə nağıllarda da, deyək ki, nağıllarda da var ki, çubuğu gətirir, bir çubuğu, topa çubuğu gətirir, deyir, sındır, sındıra bilmir. Bir dənə tək-tək sındırır, deyir. Yəni, o elə bir ki, evlatlara da arzu edir ki, həmişə bir olun. Yəni, biz nağıllardan da bunları oxumuşuq. Yəni, doğrudan da elə ailələr də görür ki, qardaşlar, bacılar, hamı birdir. Hamı bir nöqtəyə var. Onda görsən ki, hamının da ocağı olur, hamısına ev eşiyi də alınır və hamısının ailəsində mehribansılığı olanda. Yəni, həqiqətən, amma o parakəndə olanda görsən ki, bir nəfər yaxşı yaşayır, hamı ehtiyac içində yaşayır və günün bir günü o yaxşı yaşayan da gəlir olan vəziyyətinə düşür. Yəni, ona görə hər kəsə səbr arzu edirəm və bir olmağı arzu edirəm. Gəlin dövlətimizə kömək eləyək, yəni bir-birimizə kömək eləyək, bir-birimizin qayğısını çəkək, qayğısını da məsafə saxlamaqla, maskadan istifadə eləməklə, evdə qalmaqla, düzdür, hamımıza çətindir, doğrudan çətindir, amma dözməli, bu etapdan keçməli. Və mütləq keçəcəyik. Üzrax, inşallah. Həftə sonlarımızı da sizin kimi gözəl sənətkarların ifasını dinləməklə də keçirmək olar. Bir son olaraq mahnı da alaq sizdən. Çox sağ olun. Bir daha təşəkkür edirəm. İfa eləyəcəm və verişinizə uzun ömürlük arzu edirəm. Çox gözəl ab-hava yaşadım sər-sər. Təşəkkür edirəm. Qarşılıqlıydı. Minnətdarlığımı bildirirəm. Hörmətli tamaşaçılar, biz aylardır sizinlə birlikdə bir mübarizə aparırıq. O mübarizənin nəticəsi mütləq olacaq. Özünüzə gələn həftəyə qədər yaxşı baxın, gələn həftə qismət olsa yenə görüşəcəyik. Şirinim şəkərim, nazını çəkərim. Şirinim şəkərim, nazını çəkərim. Kimsəyə verməm səni, mənim sən mənim. Özgəyə verməm səni.
şekerim, nazını çekerim. Şirinim şekerim, nazını çekerim. Kimseye vermem seni, benim sen beni. Özgeye vermem seni, benim sen beni. Geçsin bütün ömrümüz dedi Mübariz Tağıyev. Tabii ki bütün ömrümüzün güle güle geçmesi mümkün değil. Hayatta enişler, yoxuşlar olacak hörmətli tamaşaçılar. Sabahınız xeyirli olsun ve gününüz xeyirli haberler açılsın. Çalışacağız ki bu bir saat ərzində xeyirli ve lazımı informasiyanı size çatdıraq, maksimum faydalı olmağa çalışacağız. Bir daha günaydın. Küçük yaşta şöhret olan məşhurlarla bağlı bilmediğiniz faktlar. Əməkdar artist Zakir Əliyevin sevilen ifaları. Koronavirusla mübarizənin yolları. Virusa yoluxmamaq üçün hansı qaydaları bilmək vacibdir? Birazdan. Studiyamızın qonağı var. Millət vəkili İlham Məmmədovla mövzunun müzakirəsini davam etdirəcək. Hörmətli tamaşaçılar, İlham Məmmədov, xoş gəlmisiniz. Çox sağ olun, xoş gününüz olsun. Çox önəmli bir mərhələni yaşayırıq. Bütün dünya olaraq, hər dəfə də bunu deyirik, Azərbaycan olaraq təbii ki. Və bugündən etibarən, iyul ayının 5-nə qədər Nazirlər Kabineti yanında operativ qərargah artıq xüsusi karantin rejiminin gücləndirilməsinə dair tələblərdə sərtləşdirmə qaydaları tətbiq etdi. Və bizim vətəndaşın, insanlarımızın,
qorxusu da var artıq, xəstəliklə bağlı tam əminliyi də var, təlaş da var. Ancaq hələ də qaydalara əməl etməkdə axsatmalar olur, hələ də qaydalara tam əməl etməməkdə israrlıyıq. Nədir bunun səbəbi? Bilirsiniz, ilk növbədə bugün karantin rejiminin tətbiq olunduğu ilk gündür. Yəni, 2 həftəlik sərt karantin rejiminin biz yenidən qayıtdığımız bu dönəmə qiymət verək. Zərurətdən yarandı mı bu, hansı zərurətdən yarandı mı və lazım idi mi? Mən hesab edirəm ki, ilk növbədə onu qeyd edim ki, məhz 2 həftəlik sərt karantin rejiminin tətbiq olunması olduqca vacib idi. Bilirsiniz, siz sual verirsiniz ki, həm təlaş var insanlarda, həm də buna əməl etməmək var. Nədən irəli gəlir? İlk növbədə bu insan psixologiyasıdır. Bu mənim şəxsi fikrimdir. Dövlətimiz doğrudan da atdığı addımlar, möhtərəm cənab prezidentimizin rəhbərliyi ilə ölkədə görülən işlər, yəni dünyaya bir nümunə ola biləcək preventiv tədbirlər, qoruyucu tədbirlərin görünməsi, maddi-texniki baza baxımından yəni insanlarımızın sağlamlığına çox yüksək səviyyədə xidmət göstərilməsi göz qabağında idi. Burada iki məqamı mən qeydə. Həm insanlarda bir az arxainlik var. Yəni, mənim dövlətim arxamda durubdur. Mən sizə səmimi deyirəm. Və xəstəxanalar var, gedib malicə olacağım və yaxud da təbii ki, ilk günlərdən sosial şəbəkələrdə bunun olmaması barəsində məlumatlar yayılırdı. Yəni, arxainlik var, bir az inamsızlıq var idi. Yəni, bunu biz ardıcıllığa düşsək. İnamsızlıq, arxainlik var idi. Amma indi isə artıq təlaş var. Və bu təlaşın fonunda artıq çox böyük yayılma dinamikası var. Artıq 5000-dən yuxarı artıq aktiv xəstələr var ki, xüsusi karantin rejimlərində, xəstəxanalarında müalicə olunurlar. Və təbii ki, resurslarımız böyükdür, yataq saylarımız çoxdur. Yəni, əlavə tikilən modul xəstəxanalarımız da var ki, bunlar da təbii ki, işə salınır, kadr potensialının yəni ki, çatmamazlığına ehtiyac hələ yaranmayıbdır. Əgər lazım olsa, bunu da cəlb etmək olar. Amma sadəcə, niyə bunlar olsun axı? Bunlar olmaması üçün, məsələ, bax, bugündən o 2 həftə ərzində biz bir nümunə göstərməliyik. Mən hesab edirəm ki, olduqca vacib bir qərardır. Biz bugün sizinlə toplaşdığımız verilişin adı Biz Birlikdə Güclüyük. Mən hesab edirəm ki, əziz vətəndaşlar, mən sizə də müraciət edirəm. Biz bəlkə də, bax, məhz doğrudan da yayın istirahət aylarının olduğu bir vaxtda, yumşalmaya gedilən bir vaxtda yenidən biz sərt karantin rejiminə mi qayıtdıq? Yəni, siz bunu anlaqlı başa düşün və biz birlikdə güclüyük şüarı hesab edirəm ki, bəlkə də bugünkü kimi bizə daha çox, bizə lazım, məsələn, olduğu an məhz bugündür. Biz birlikdə güclü olmağımızı məhz bax, bu 2 həftəlik karantin müddətində öz əməlimizlə göstərə bilərik, öz səfərbərliyimizlə göstərə bilərik, öz həmrəyliyimizlə göstərə bilərik və öz nizam intizamımızla göstərə bilərik. Ölkə rəhbərimizin və təbii ki, Azərbaycanın birinci vitse-prezidenti xanım Mehriban Əliyevanın hər dəfə müraciəti ana qayğısı ilə, yəni bir ana nəvazişi ilə xalqımıza müraciət edir. Möhtərəm cənab prezidentimizin etdiyi müraciətlər, yəni mən sizin arxanızdayam, Azərbaycan dövləti olaraq insanların sağlamlığının qorunması bizim üçün ən vacib ümumi bir məqamdır. Cənab prezident bunu deyir, möhtərəm prezidentimiz müraciət edir ki, Azərbaycan dövlətinin gücü, iqtisadi gücü, qüdrəti yalnız və yalnız Azərbaycan vətəndaşına yönəlibdir. Bir məqamı mən istəyərdim vurğulayam. Orada toxundunuz ki, biz aldığımız informasiyalar, yəni o qorxu, təlaş, indi bizim kadrlarda da bayaq göründü. Artıq o xəstəxanaların yüksək səviyyədə olması görüntüləri bizdə o əminliyi yaradır, deyirsiniz. İnsanımız deyir ki, bu cür şəraitdə müalicəmiz təmin olunacaq, dövlətimiz arxamızdadır. Amma biz o informasiya dozasını hansı şəkildə filtrasiyadan keçirməliyik? Yəni, sosial şəbəkələrdə müxtəlif dezinformasiya
informasiyalar gelir. İnsanların konkret olarak ancak lazımı mənbələrdən almalı diye bir qayda yoxdur. İnsanlar müxtəlif mənbələrdən informasiya alır. Biz necə edək ki onu filtrdən keçirək? Bilirsiniz, çox düzdür. Bunun özündə də bax belə deyək ki, bu günlərim təbii ki sosial şəbəkələr bizim həyatımızın ayrılmaz hissəsidir. Yəni bugün informasiya bolluğunu təmin edən ən böyük platforma, məkan məhz sosial şəbəkələrdir. Ancaq bugün əziz vətəndaşlarımız, siz bugünkü vəziyyəti görürsünüzmü? Siz bugünkü vəziyyətdə, yəni sosial şəbəkələrdə verilən dezinformasiyaları siz eşidərək çaşbaş ola bilirsiniz. Bəli. Yəni hardasa siz itirirsiniz o informasiya mənbəyinin dəqiqliyini, düzgün məlumatı almayaraq panik hallar keçirdirsiniz. Ancaq bu günlərim Nazirlər Kabineti yanında yaranan operativ qərargah hər gün ərzində dəqiq statistikanı verir. Hər gün ərzində atılacaq addımların nədən ibarət olmasını qeyd edir və təbii ki, bu Ümumdünya Səhiyyə Təşkilatının və dünyada aparılan beynəlxalq səviyyəli və protokollar əsasında aparılan o belə deyək ki, informasiyaları insanlara çatdırırlar. Belə deyək ki, bəzən olur ki, deyirlər, bax bu dərmanlar insanlara tapıldı, gözünüz aydın olsun, bu tapıldı, gözünüz aydın olsun, filan faksin oldu. Bir dönem oldu. Çox yayılırdı bir gün, bu bəli, çox fərqli bir informasiyalar ya. Bu informasiya bolluğun içində insanlar hesab edirəm ki, biraz da o təlaşlar ondan əmələ gəlir. Yalnız bir mənbə olmalıdır. Və bu günlərim o mənbənin öz mənbəsi elə operativ qərargahdır. Mütləq, birbaşa mənbədir. Birbaşa mənbədir. Hər gün onun tövsiyələrinə və verdiyi məlumata qulaq asmaq lazımdır. Bizim bir sujetimiz olacaq indi. Elə dediyiniz məqamla da bağlıdır. Bu sosial izolasiya qaydaları, maskaların taxılması nə qədər zəruridirsə, bununla bağlı bizim tanınmış insanlar, ictimai xadimlər, millət vəkillərimiz müraciətləri edirlər. Gəlin görək bugün kimlər müraciət edib bizim tamaşaçıya. Birlikdə izləyək sujeti, ardından söhbətimizə davam edək. Bu çətin günlərdə məsuliyyətli olmaq nəinki özümüzün, eləcə də əzizlərimizin, dostlarımızın, xalqımızın və nəticədə bütün dünyanın xilası deməkdir. Gözəl havalarda yenidən ölkəmizin cənnət güşələrinə üz tutmaq, dünyanın görməli yerlərini gəzmək, ailəmizlə, dostlarla yenidən bir araya gələrək deyib gülmək istəyiriksə, müvəqqəti çətinliyə dözməli, iradəmizi toplayıb karantin qaydalarına riayət etməliyik. İctimaiyyət nümayəndələri də hər birimizə səslənib birlik nümayiş etdirməyimizi istəyirlər. Vəziyyət gərgindir. Vəziyyət ciddidir və bunu biz nəzərə almalıyıq. Buna görə özünüzə müğayət olun, özünüzü qoruyun, ictimai yerlərdə maskalardan istifadə edin, sosial məsafəni qorumağa çalışın. Hələ görəcək işlərimiz var, görəcək işlərimiz çoxdur. Ən azından biz evladlarımız üçün gözəl bir vətən, gözəl bir diyar qoyub getməliyik. Xalq artisti İlham Namiq Kəmal deyir ki, iki gün evdə oturmaq elə də çətin deyil. Sadəcə evdə qalmaq, ailəmizlə birlikdə sevimli məşğuliyyətlərimizlə məşğul olmaq, hər halda evdə, isti ocağımızda qalmaq, xəstəxanada, damarlarımızda, iynə, reanimasiya otağında qalmaqdan qat-qat yaxşıdır. Bu sadə bir işdir. Maskanı bağlamaq belə çətin məsələdir. Əlləri yumaq belə çətin məsələdir. Amma bu zərurətdir. Mən sizdən dönə-dönə xahiş edirəm. Çox xahiş edirəm, qadağalara riayət edin. Çünki hər bir insanın özünü qoruması Azərbaycan dövlətini qoruması deməkdir. Ona görə əzizlərim, dəyərli insanlar, xahiş edirəm, dönə-dönə xahiş edirəm, qadağalara riayət edin. Koronavirus insanın iradəsindən güclü deyil. Bəşəriyyət bugünədək müxtəlif bəlalarla mübarizə aparıb qalib də gəlib. Sağlamlığımız, qalibiyyətimiz öz əlimizdədir. Elə tanımış aktyorumuz İlham Namiq Kəmalın da dediyi kimi çox sadə qaydalardır. Amma ölkə başçısının bunu öz nümunəsində, baxın, mən qapalı məkanlarda maskadan istifadə edirəm və bu qaydalar çox sadədir deməsi belə bir nümunədir. Mən bu sadə qaydalara toxunmaq istəyərdim. Dəhşətli bir düşmənlə sadə mübarizə yolları var. Bununla bağlı bir ismarıcınız alardır. Siz çox düz buyurursunuz. Ümumiyyətlə, bütün bu məsələlərdə, yəni ki, bu günlərin bizim bu gözə görünməz düşmənlə mübarizəmizdə silahımız ancaq bizim sosial məsuliyyətimizdir və qaydalara əməl etməyimizdir. Başqa bir silah növümüz yoxdur. Yəni, bu virus öyrənilməyib. Deyirdilər, yay hava qızan kimi bu xəstəlik yox olacaq. Yox olmadı. Hətta Çində belə
Türkiye'de ve diğer ülkelerde bunun artık yayılma sürati artıbdır. Ve hatta Çin'de hərbi vəziyyət elan elədilər. Yani çok təəssüf olsun ki, bu artık o mifi dağıtdı. Yani hava isti olanda bu məhv olacaktı. Böyle bir şey yoktu. Ona göre de bizim mühterem prezidentimizin ilk nümunəsi idi ki, görüş kapalı yerde, insanlarla görüş zamanı maskadan istifadə etdi. Bu bizim için birinci addımdır. Ve mühterem cənab prezidentimiz yine de çok sade bir üsul dedi. Aziz vətəndaşlarımız, aziz insanlarımız, bugün karantin rejiminde biz başlamışıq ve 3 sade üsula ölkə rəhbərimizin bizə etdiyi müraciətə qoşulaq və onlara əməl edək. Yəni bugün təəssübkeşlik göstərək. Sadə bir qaydadır. Maska taxmalıyıq, qapalı yerlərdə, lap elə açıq yerlərdə də bugün maskadan istifadə etməliyik. Mütləq məsafə saxlamalıyıq. Təbii ki, zəruri ehtiyac yaranarsa bazara gedirik, marketlərə gedirik. Mütləq məsafə saxlamalıyıq. Və o məsafəni saxlamayan insanlara ictimai, belə deyək ki, öz qınağımızı bildirməliyik ki, bax, çönüb arxaya baxıb deməli ki, sən niyə mənə yaxın durmuşsan? Xahiş edirəm, sən məsafəni saxla, mən alış-verişim edim. Və onu bilin ki, Almanya'da və bəzi inkişaf etmiş ölkələrdə mən bir çox həkim dostlarım və digər mənim dostlarım vardı, telefonla əlaqə saxlayırıq. Və mən sual verdim ki, siz necə nail oldunuz buna? Və onlar qeyd etdi ki, burada biraz bu qayda qanuna çox ciddi əməl etdilər. Yəni marketlərdə, alış-veriş yerlərində insanlar bir-birinin üstlərinə, yəni belə çox yaxınlaşmadılar. Və təbii ki, bildirdiyiniz məqam ictimai qınaq Avropa ölkələrində kifayət qədər böyük olduğu üçün. Bu günlərim ictimai qınaq bizim həyat normalarımızı müəyyənləşdirən kateqoriya çevrilməlidir. Möhtərəm cənab prezidentimizin dediyi 3 sadə qaydadır. Əziz vətəndaşlarımız, əməl edin. Maska taxmaq, sosial məsafəni gözləmək və spirt tərkibli dezinfeksiya edici maddələrlə əlimizi yumaq. Bilirsiniz, havanın isti günüdür, istirahətin xoş bir məqamıdır və bugündən karantin rejimi başlayır. Və mən sizə müraciət edirəm, əziz vətəndaşlarımız, bizim dəyərli insanlarımız, biz istəsək də, istəməsək də, biz bu koronavirusun, bu pandemiyasının yaratdığı fəsadları aradan qaldırmaq üçün həyat normamızı buna uyğunlaşdırmalıyıq. Bu bizim həyat tərzimiz olmalıdır. Və başa düşməliyik ki, sabah üçün, qısa bir an üçün mənim istirahətim qaldı deyə fikirləşməməliyik. Biz gələcəyi düşünməliyik. Biz övladlarımızı düşünməliyik. Bugün mənə çatmayan bu məqam, bu istirahət, bu belə deyək ki, həz bir prosesi kənarda qalsın. Qoy mən dövlətimə yardım olum. Fərz edək ki, bu da bu müharibədir. Bu sözün həqiqi mənasında gözə görünməyən. Biz bu müharibəni qalib çıxacağıq, İlham əlim. Sizin sayənizdə. Bəli, bu düşmənlə mübarizədə biz qalib çıxmalıyıq. Bu qalib çıxmaq üçün nə etməliyik? Biz birlikdə mübarizə aparmalıyıq. Və biz birlikdə mübarizə aparmalıyıq. Və biz insanlarımızla, bax bu günlərin televiziya tamaşaçılarımız, bizi dinləyən insanlarımızla, vətəndaşlarımızla sadəcə olaraq bu sosial məsafəni gözləmək və sosial məsuliyyətimizi dərk edərək bu mübarizədən qalib çıxacaq. Biz onsuz da belə deyək ki, güclü dövlətimiz var və dövlətimiz bu işdə, deməli, bu mübarizədən nə ehtiyacımız olsa onu ödəməyə hazırdır və edəcəkdir. Sonda sadəcə bir məqamı vurğulamaq istəyirəm. Sizin timsalınızda, bizim ictimai simaların timsalında, millət vəkillərimizin timsalında bu çağırışlar çox önəmlidir. Bugün qonaq gəldiniz, təşəkkür edirəm. Bizim vətəndaşımız üçün çox önəmli simarıcıları verdiniz. Öncəliklə vacib olan məqamları qeyd elədiniz. Vacib olan məqamlarsa vurğuladığınız kimi çox sadədir. Bir daha təşəkkür edirəm. Və hörmətli tamaşaçılar, bugün evdəyik və maksimum əməl etməyə çalışırıq qaydalara və əhval-ruhiyyəmizi də qaydasında və normasında saxlamağa çalışırıq.